Hörmətli, dəyərli izləyicilər, hər birinizi salamlayıram. Allahın salamı olsun hər birinizin üzərinə. Bugün çəkilişimiz Balakən rayonu Tülü kəndindədir. Tülü kəndində gördüyünüz bu yolun üzərində gözəl bir əmlak torpaq sahəsi satılır. Torpaq sahəsinin təqdimatını mən sizə etmək istəyirəm. Gördüyünüz bu yol tərəfdən görünüşüdür. Belə bir düz yolun üzərindədir. Gözəl bir yerdir. 20 sotuq həyətyanı torpaq sahəsidir. 25 sotuq pay torpağıdır. İndi daxili görünüşünü mən sizə təqdim etmək istəyirəm. Gördüyünüz bu qap darvazalar həmən əmlaka daxil olan darvazalardır. Gördüyünüz belə bir dəmir darvazaları var. Və dəyərli izləyicilər, gördüyünüz bu torpaq sahəsi, bu qabaq tərəfdən gördüyünüz hissə həyətyanıdır, 20 sot. Arxa tərəfi 25 sotuq pay torpağıdır. Gözəl bir yerdə yerləşir. Tülü kəndinin mərkəzindən 4 yol adlanan yerdən bu tərəfə 1 kilometr məsafə var. Belə bir qəşəng yerdə, səfalı, gözəl havası olan bir yerdir. Çox gözəl torpaq sahəsi. Belə bir yerdə torpaq alıb, burada əmlak əldə edib yaşamaq istəyən hər kəs üçün gözəl bir yerdir. Bizimlə əlaqə saxlayıb geniş məlumat əldə edə bilərsiniz. Torpağın deməli 45 sotuqdur ümumilikdə. Qiyməti sahibi tərəfindən 25 sahibi tərəfindən 15.000 manata təqdim olunur. Belə qiymət də sərfəli qiymətdir. Bizimlə əlaqə saxlayıb daha geniş məlumat əldə edə bilərsiniz. Sənədli bir yerdir. Yəni pay torpağının həyətyanının sənədləri var. Yəni sənədli yerdir. Bizimlə əlaqə saxlayın, geniş məlumat əldə edə bilərsiniz. Dinlədiyinizə görə sağ olun, sağlıqla qalın. Videoları bəyənib kanalımıza abunə olmağı unutmayın. Sağ olun.